Azərbaycanın dərin və sıx münasibətdə olduğu ölkələrdən biri də Pakistandır. Ölkələrimiz arasında öz qloballığı və regional məsələlərin oxşarlığı ilə xarakterizə edilən əlaqələr mövcuddur. Pakistan 1991-ci ildə Azərbaycanın müstəqilliyini tanıyan ölkələrdən biri oldu. Türkiyədən, Rumıniyadan sonra üçüncü ölkə oldu. Hazırda bu münasibətlərin miqyası hansı səviyyədədir? Müxtəlif sahələrdə nə kimi layihələrin icrası nəzərdə tutulub? Bunları danışacağıq. Milli Məclisin üzvü, Azərbaycan-Pakistan parlamentlər arası işçi qrupunun rəhbəri, daha doğrusu üzvü Ceyhun Məmmədov qonağımızdır. Ceyhun müəllim, xoş gəlmisiniz. Hoş gördük. Studiyamıza. Hoş gəlmisiniz. Ən çox da biz sosial şəbəkələrdə rastlaşırıq. Pakistanın Azərbaycanı dəstəkləməsi ilə bağlı faktları eşidirik. İnsanlar bölüşür. Bu, əslində, qürur verici bir məqamdır. Hətta gördünüzsə, müharibə dövründə Azərbaycan-Türkiyə bayraqları ilə yanaşı, Pakistan bayraqlarını da Bakının küçələrində, Respublikanın digər ərazilərində görmək mümkün idi. Hazırda Azərbaycan-Pakistan münasibətləri miqyasına görə hansı səviyyədədir? Bugün ümumiyyətlə biz məsələyə belə yanaşaq. Azərbaycanın müsəlman ölkələri ilə əlaqələri sıxdı. Ancaq bu əlaqələrdə bir neçə xüsusi məqam var. Bir sıra müsəlman ölkələri Azərbaycanın daimə yanındadır. Onun mövqeyini dəstəkləyir. Bir qism ölkələr isə neytraldır, bir qism isə məlum olduğu kimi Ermənistanla müəyyən əlaqələrə malikdir. Bu, Azərbaycanı dəstəkləyən ölkələrin ilk sırasında gedən ölkələrdən biri də Pakistandır. Türkiyədən sonra Pakistan daim Azərbaycanla bir yerdədir. Siz çox gözəl vurğuladınız. Bu 44 günlük müharibə dövründə də Pakistanlılar sosial şəbəkələrdə bu işə çox ciddi töhfələr verdilər. Yəni, davamlı olaraq müxtəlif paylaşımlar edirdilər və bugün də bu paylaşımlar edilir və həmin dövrdə Azərbaycanın siyasi dəstəyə böyük ehtiyacı vardı. Bu dəstəyi də çox ciddi şəkildə Pakistan verdi və burada bir çox səbəblər var. Hətta bu əlaqələrin kökü bizim Hacı Zeynalabdin Tağıyevin dövründən qaynaqlanır və son illər Heydər Əliyev fondu orada bir sıra vacib tədbirlər həyata keçirdi. Və bu tədbirlər eyni zamanda Azərbaycanın Pakistana münasibəti, burada da Türkiyənin də rolu bu işə öz ciddi töhfəsini verdi və bugün Azərbaycanda da Pakistana qarşı çox ciddi bir sevgi var, məhəbbət var və biz bu dönəmdə də Bakının küçələrində Azərbaycan-Türkiyə bayrağı ilə yanaşı Pakistanın da bayrağının daimə nümayiş olunduğunu gördük və bu sevginin də qaynağı ondadır ki, Pakistan xalqı dəfələrlə ölkə rəhbərliyi bununla bağlı bəyanat verdi ki, biz Azərbaycanın yanındayıq, Azərbaycanı dəstəkləyirik və öz də bu təkcə bu dönəmdə yox, əvvəlki dönəmdən mövcuddur və Pakistan ümumiyyətlə Ermənistanla heç bir əlaqəsi də yoxdur. Bir mənalı olaraq Azərbaycana görə bu əlaqələri qurmayıbdır və burada başqa məsələlər də var ki, indi yəqin biz ona toxunacaq. Bizim oxşar talili məsələlərimiz də var. Yəni, Pakistanda müəyyən problemlər var, həm də dinə münasibətdə ümumiyyətlə ümumi ənənələrdən qaynaqlanan yanaşmalar da mövcuddur ki, biz bugün bunu müşahidə edirik. Bir sual da o istiqamətdə vermək istəyərdim ki, dəstək aydındır Azərbaycan-Pakistanı, Pakistan da Azərbaycanı dəstəkləyir. Hətta Heydər Əliyev fondunun Pakistanda həyata keçirdiyi layihələrdən də danışdınız. Bəs real olaraq hansı iqtisadi əməkdaşlıq var bizim aramızda? Konkret olaraq alış-veriş etdiyimiz hansı sahələr mövcuddur? Ümumiyyətlə, burada bugün biz onu qeyd edək ki, Pakistanla Azərbaycan arasında əlaqələrin, bəli, burada fondun böyük rolu var və bu əlaqələrdə əsasən bizim siyasi və təhlükəsizlik sahəsində çox ciddi əlaqələrimiz var. Uzun illərdə Azərbaycan Pakistanla təhlükəsizlik sahəsində, xüsusilə də hərbi sahədə sıx əməkdaşlıq edir və cənab prezident 44 günlük müharibə dövründə də açıqlama vermişdi ki, Azərbaycan ona dəstək olan ölkələrə şərait yaradacaq ki, Pakistanda bu sıradan olan ölkələrdən biridir ki, Qarabağda həyata keçirən layihələrdə aktiv şəkildə iştirak etsin. İndi bizim aramızda müəyyən mal mübadiləsi var, iqtisadi əlaqələr var, amma bu son görüşlərdə də bu məsələ xüsusi vurğulandı ki, bu əlaqələrin biz daha da gücləndirilməsini gələcəkdə planlaşdırırıq. Ceyhun bəy, biraz da hərbi əməkdaşlıqdan danışaq. Nazirlərin də görüşündə bundan sonra Azərbaycan, Pakistan, hətta Türkiyədə daxil olmaqla bu üç ölkə arasında hərbi əməkdaşlıq sahəsində daha iti, kəskin addımların atılacağı
gözlənilirdi, müzakirə olunmuşdu. Bəli, sizin də qeyd etdiyiniz kimi bir neçə dəfə görüşlər olub. Hətta yanvar ayında Pakistanın özündə bizim xarici işlər, Pakistanın və Türkiyənin nazirinin birgə görüşləri oldu. Bu Pakistan o sıradan ölkələrdəndir ki, onun müharibə sahəsində çox böyük təcrübəsi var və eyni zamanda təhlükəsizlik sahəsində. Bu da ondan qaynaqlanır ki, uzun illərdə Kaşmir problemi var və daim bir ölkə bu istiqamətdə müəyyən tədbirlər həyata keçirir. Həm də Pakistan terrordan əziyyət çəkən ölkədir və onu da qeyd edək ki, eyni zamanda Pakistan silah istehsalı da edir öz ehtiyacını təmin etmək üçün və bu baxımdan təcrübənin mübadiləsinin aparılması, yəni Pakistan ordusu kifayət qədər güclü bir ordudur və onun peşəkar demək təcrübəsi var və bu baxımdan da bu istiqamətdə əməkdaşlıq xüsusi önəm daşıyır və burada bir məqamı da biz qeyd etməliyik ki, bugün ümumiyyətlə regionda çox ciddi proseslər gedir, ümumiyyətlə dünya nizamında biz dəyişikləri müşahidə edirik. Bu baxımdan Türkiyə, Rusiya, Türkiyə, Pakistan, Azərbaycanın birgə əməkdaşlığı xüsusi əhəmiyyət daşıyır. Yəni o mənada ki, ümumiyyətlə bugün müsəlman ölkələri arasında da əməkdaşlığa biz baxdıqda bir sıra ölkələrin arasında müəyyən biz fikir ayrılığını görürük və bu üç formatlı əməkdaşlıq mən hesab edirəm ki, gələcəkdə digər ölkələrin də bu formata qoşulmasına öz töhfəsini verə bilər. Və burada da davamlı olaraq hər üç ölkənin həm xarici işlər nazirləri, zaman-zaman aidiyyatı qurum, digər hüquq-mühafizə orqanlarının birgə fəaliyyətini biz müşahidə edirik. İndi burada müəyyən məsələlər var, xüsusilə birgə bəyanatı biz qeyd etməliyik ki, o birgə bəyanatda bu məsələlər orada çox geniş şəkildə öz əkini tapmışdı ki, yəni birgə biz gələcəkdə birgə hansı addımları atmağı planlaşdırırıq və bu da əlbəttə ki, regionda təhlükəsizliyin daha da güclənməsinə təmin olmasına öz töhfəsini verəcək. Siz Qarabağda yenidən qurma işlərinə toxundunuz hansısa formada ki, ola bilər ki, Pakistan şirkətləri də burada iştirak etsin. İndi hansı mərhələdədir Pakistan şirkətlərinin bu yenidən qurma işlərində iştirakı ilə bağlı vəziyyət? Nəsə real atılmış addımlar varmı, yoxsa hələ ki kağız üzərində plan cızılıb? Azərbaycan ümumi bu məsələ ilə bağlı öz fikrini bildirib. Konkret olaraq bugün Türkiyənin şirkətləri bildiyimiz kimi müəyyən layihələrlə çıxış edirlər və eyni zamanda Azərbaycan Pakistan üçün də bu şəraiti yarada bilər. Hazırda konkret açıqlanan hansısa bir layihə yoxdur, amma bu imkanlar var və mən hesab edirəm ki, Azərbaycanın iş adamları da Pakistanda müəyyən layihələr həyata keçirirlər və Pakistanın da iş adamları Qarabağda müəyyən quruculuq işlərində iştirak edə bilərlər. Burada əsas məsələ ondan ibarətdir ki, Azərbaycan bu şəraiti və imkanı Pakistan üçün yaradıbdır. İndi onların da müəyyən məsələlər ətrafında, planlar ətrafında müzakirəsi gedir. Yəqin ki, bir müddətdən sonra hansı formada iştirakın şahidi olacaq. Amma qeyd etdiyim kimi, əsasən bugün Türkiyənin biz aktiv rolunu daha çox müşahidə edirik. Ceyhun müəllim, bəs parlamentlər arası münasibətlərdə hansısa yeniliklər varmı hazırda? Ümumiyyətlə, yəqin ki, pandemiya ilə bağlı birbaşa ölkəyə səfərlər mövcud deyil, amma hansısa formada video konferanslarda iştirak edirsiniz və ya video görüntü ilə müəyyən məsələləri, müzakirələri həyata keçirilir? Biz dünən belə bir görüşü keçirdik. Bu barədə mətbuatda da açıqlama verilmişdir. Mən qeyd edim ki, bizim dostluq qrupu ən böyük dostluq qruplarından biridir. Yəni, ümumiyyətlə, parlamentdə bir neçə dostluq qrupu var ki, orada üzvlərin sayı daha çoxdur və Pakistan da bu dostluq qruplarından biridir. Bildiyiniz kimi, Kənira xanım Paşayeva bu qrupa rəhbərlik edir və bizim çox sıx təməsimiz var. Pandemiya ilə bağlı ora səfər etmək hələ ki imkan olmub. İndi bilirsiniz ki, ora uçuşların təşkili ilə bağlı, birbaşa hava reyslərinin təşkili ilə bağlı müzakirələr gedir. Amma bu dövrdə biz iki dəfə görüşmüşük bu bir neçə ay ərzində və burada yəni biz bir daha Pakistanın parlament üzvlərinin necə Azərbaycanın yanında olduğunun bir daha şahid olduq və dünən də biz bir iki saata yaxın geniş bir görüş keçirdik və bir daha Pakistanlılar bu məsələdə xüsusilə indi biz bilirik, qarşıdan Xocalı soyqırımının anım günü gəlir. Onunla bağlı bizim oradakı səfirliyimiz də aktiv şəkildə müəyyən tədbirlər keçirir və
Pakistan parlamentinin üzvləri ilə davamlı olarak görüşler olur ve biz bu əlaqələri davamlı olarak saxlayırıq ve onlar da Azerbaycan'ın yani yanında daim olduklarını davamlı olarak vurğulayırlar. Teşekkür ederim Cehun Bey, minnettarım. Sağ olun.